Hər kəsə salam. Bu gün mən sizlerle sobada tərəvəzli kifdə hazırlayacağam. Bu bildiyimiz kifdələrdən tam-tam fərqli bir kifdədir. Keçək hazırlama qaydasına. 400 qram təkilmiş ət götürmüşəm. Üzərinə bir ədəd yumurta əlavə edib qarışdırıram. Bir ədəd soğanı sirkədən keçirib suyunu süzmüşəm və bir diş sarımsağı xırda-xırda doğramışam, onu da əlavə edirəm qıymamızın üzərinə və yaxşı-yaxşı qarışdırıram. Təxminən 3 xörək qaşığı xıxarı əlavə edirəm ətin üzərinə. Yenə qarışdırmağa davam edirəm. Qeyd etdim ki, bu yeməyin ən pik nöqtəsi odur ki, ətək çox ö, deməli əlimizdə olxalamalıyıq. Ədviyyatlardan duz, istiot, pul bibər və xüsusi ədviyyat var ki, mən ondan ət yeməklərində istifadə edirəm. Həmin ədviyyatı göstərirəm indi. Mən onu buradan almamışam. Bilmirəm Azərbaycan da satılır yoxsa yox. Amma çox dadlı edir bütün ət yeməklərini. Onu da yaxşı-yaxşı qarışdırıram üzerinə bir dəstə cəfəri əlavə etdim. Siz istəsəniz, yarı dəstədə də əlavə edə bilərsiniz cəfərini. Yenə qarışdırıram. Təxminən 15 dəqiqə mən əlimlə əti oxaladım. Qozboyda ət götürürəm, köftələr hazırlayıram. Hazır olan kütlələri, məntərəvəzləri doğrayana qədər soyuducuda saxlayıram. Tərəvəzlərinin sayını zövqünüzə görə artırıb azalda bilərsiniz. Çox kiçik olmayan kvadrat formada kartofları doğrayıram. Soğan da əgər kiçikdirsə, 2 hissəyə bölmək kifayət edir. Məndə böyük olduğu üçün 3 üç hissəyə halqa şəklində böldüm. Bibərləri də çox ə, incə doğramağa ehtiyac yoxdur. Gördüyünüz kimi uzunsov doğramışam bir barmaq enində. Və ə, acı bibəri də halqa şəklində doğrayıb əlavə edirəm tərəvəzlərin üzərinə. Patlıcanın qabığını soymğa ehtiyac yoxdur. Halqa şəklində doğrayıram. Patlıcanı da əlavə edirəm digər tərəvəzlərin üzərinə. Pomidoru ortadan 2 hissəyə ayırıram və dilimlərə bölürəm. Artıq bütün tərəvəzləri doğradım, üzərinə duz əlavə edirəm mən istiot əlavə etmədim çünki acı bibərdən istifadə etmişəm. Əgər acı bibər vurmasanız, siz istiot da vura bilərsiniz və qarışdırıram. Oğlum da bu arada kadra düşür. Bütün yeməklərimin yanında olmalıdır yemək bişirərkən. İndi köftələri soyuducudan çıxardıb tərəvəzlərin üzərinə düzürəm. sozu üçün bir xörək qaşığı pomat götürmüşəm, 3-4 xörək qaşığı zeytun yağı və bir stəkan adi isti su ilə qarışdırmışam, əlavə edirəm yeməyimizin üzərinə. Çox su əlavə etmirik, tərəvəzlərin öz suyu çıxacaq. Yağlı kağız götürüb istatmışam, yeməyimizin üstünü bağlayıram həmin yağlı kağızla. 200 dərəcədə qızdırılmış sobaya qoyuram. 30 dəqiqədən sonra açıram, üzərindəki yağlı kağızı götürürəm. Yəni 200 dərəcəli dərəcədə bişirilir bu yemək. Kağızı götürdükdən sonra 20 dəqiqə daha bişirdim. Artıq yeməyimiz hazırdır. Göründüyü kimi suyu da var. Çörəyinizi bəhbəh ilə batırıb yeyə biləcəyiniz bir yeməkdir. İnanın xanımlar, israrla tövsiyə edirəm bu yeməyi bişirməyinizi. Çox dadlıdır. Uşaqların, böyüklərin, hər kəsin sevəcəyi. Baxın, hər tərəfi necə qızarıbdır. Çox dadlıdır. Ümid edirəm ki, bir dəfə bişirən hər dəfə təkrar-təkrar bişirəcək -təkrar və mənə çox sağ ol deyəcək. İçərisi də çox gözəl bişibdir. Dadı, ətri tam fərqli bir yeməkdir. Mütləq hazırlayın. Kanalıma isə abunə olmağı Layk like etməyi, dostlarınızla paylaşmağı unutmayın. Hələlik.